işinə keçirik. Heydər Qasımzadə artıq hər ikisi ringdədir. Qısaca bildirmək istəyirəm ki, Heydər Qasımzadənin rəqibi Cəmil Yusifov idi. Sadəcə döyüş çəki gecəsi Cəmil ağır qızdırma ilə xəstəxanaya yatırıldı və o döyüşdən həkimin icazəsi ilə çıxarıldı. O döyüşmək istəyirdi, sadəcə onun sağlığında problem ola biləcəkdi, həkim razı olmadı və biz sahilə biz rəqib tapa bilmirdik, çətinliklə tapırdıq. Biz sahillə danışdıq və bu döyüşə hər iki idmançı razılıq verdi. Belə deyək, bir gündə zamin olan bir döyüş oldu. Bəli, bir gündə artıq dərhal rəqib tapıldı, ona əvəzləyici rəqib tapıldı. Sahil Mirzəyev 4 qələbəsi, 2 məğlubiyyəti var rekordunda, göstəricilərində, şəxsi göstəricilərində. Heydər yaxşı idmançıdır, sanda idmanına üzrə rezultatlar olan bir idmançıdır. Bizim liqada da döyüşüb, güclü idmançılarla döyüşüb, belə özünü necə göstərəcək? Heydər Qasımzadə və Sahil Mirzəyev arasında görüş başlayır. Sahil qırmızı gəlmə. Sahil aktiv başlayır. Bəli, zərbələrlə başladı. Sol əli ilə çəpəki zərbəsi yaxşıydı. Dalınca da take down, arxasınca da take down. Uğurlu alındı. Heydər Qasımzadəni dərhal kürəyini yerə vurdu. Heydər Qasımzadənin göstəricilərdən gələndə indiyə kimi bir qələbəsi və 3 məğlubiyyəti var. Mən deyərdim ki, Heydərin o 3 məğlubiyyəti çoxunun qələbələrindən üstündür. Tam döyüşüb, 3 round döyüşüb və həqiqətən də çox güclü idmançılarla döyüşüb. Heydər Olympic Star komandasının üzvüdür. Etiqat Atakiyevin rəhbərliyi ilə məşqlərini davam elətdirir, Talih Nəcəfzadənin rəhbərliyi ilə. Gördünüz ki, küncündə də Gündüz Nəbiyev, Nəbi Məmmədov görünür. Və imkan vermir. Sahil Mirzəyev rəqibin ayağa qalxmaqda imkan vermir, hər dəfəsində onu yerə çırpır. Sahil təcrübəli idmançıdır. Məncə, xarici arenalara Azərbaycanı təmsil edə biləcək idmançılardan biridir və biz bunun üzərində də çalışırıq. Özünü həmişə rahat hiss edir ringdə. Üstünlük hal-hazırda sahildədir. Və indi kürəyini tam yerə vurub, indi qalxmağa istəyir, amma çətin vəziyyətdədir Heydər Qasımzadə. Zərbələrə də tuş gəlir, sahilin zərbələrinə də tuş gəlir hər cəhdində. Sahil zərbələrini boş atmaq istəmir, gözləyir və ona vaxtında indirir, belə deyək. Amma hələ Heydəri sirkələyəcək bir zərbə indirməyib, Heydər müdafiə olunur, çıxmaq istəyir oradan. Amma üstünlüyü sahildədir. İndi qart vəziyyətinə keçdi Heydər. Qarnına dayanmadan zərbələr indirir. Rəqibin boşluğunu tapıb artıq. Heydər bir tər müdafiə olunur. Tam olaraq rəqibindən də yapışıb, əslində sahil üçün də elə yaxşı vəziyyət deyil, tam uyğun vəziyyət deyil və rahat deyil. Bayaq da bildirdiyimiz kimi, hakim belə vəziyyətdə saxlaya da bilər, çünki passiv deyədir döyüş, sadəcə bir zərbə ilə davam edir, saxlamaya da bilər. Bu, hakimin inisiyativinə baxır. Yəqin sahilin vurduğu zərbələrə görə hakim davam edir, pasiv olmadığı üçün. Evet, çıxa bildi, haradasa, amma yox, dərhalda. Yenə də həmin vəziyyət. Sahil Mirzəyev rəqibə göz açmağa imkan vermir. Fizik üstünlük. Nəzərə alaq, zamin gəlmək də ona bir üstünlük verir, çünki çəki salmayıb,
Original tekstin eyni olduğu üçün qəbul olunub. Amma Heydər bir gün qabaq təki verib, təzdən bərp olunub. Bunlar hamısı döyüşdə özünü göstərir. Yenə də sahil üstünlüyünü əldən vermir və başa zərbə indi boğa biləcəkmi görək. Heydər çıxır bu vəziyyətdən. Çiğni ilə zərbə vurur Heydər. İndi bu gördüyünüz kimi ağrıcılı fərbəl. Çox arzu olmaz bir vəziyyətdir. Çiğni hətta... Burada xırda ciddi bir səhv çiğni çıxa bilər. Dözür Heydər, görünür ki dözür. Bəli. Round bitir. Round bitir, tam sahilin üstünlüyündə nəzarətində keçən bir döyüş oldu, bir round oldu. Tam olmasa da, amma demək olar ki, bütün planlarını yerinə yetirə bildi bu round üçün. İndi mənə ikinci roundda Heydərin fiziki gücünü nə yerdə olacağı maraqlıdır. Nə qədər gücü qalıb, nə qədər davam etdirə biləcək. Üstünlüyü görə hələ ala biləcəkmi? Sahilin məşqçi Ramil Vəliyevi gördük. Bəkimizdə Rafael Ağayev oturub. Karatenin qızıl brilyantı. Burada Sahil ilə Heydərin döyüşündən çox küncülərin də döyüşü gedir. Çünki hər iki küncdə təcrübəli mütəxəssislər oturub. Bəli, hər biri istəyir ki, öz yetirməsi qələbə qazansın. Gördüyünüz kimi Heydər takedown eləyir, üstünlüyü əl almaq istəyir. İndi altda olan sahildir. Heydər Qasımzadə indi müəyyən mənada üstünü əldə eləyib, zərbələr də vurur bacardığı qədər, mümkün olduğu qədər bu vəziyyətdə. Amma sahil də indi müdafiə bacarıqlarını göstərir. Sahil oradan çıxmaq istəyir. Heydər isə sadəcə vaxtında lazım olan zərbələr indirmək istəyir. Round udmaq istəyir, qısaca deyək. Son dövrlərdə böyük dünya liqalarında da görünür ki, belə bir vəziyyətdə ancaq ayaq üstə döyüş üstünlüyü verilir. Və Heydər qalxdı bəli. Heydər Qasımzadə qalxdı, rəqibi qalxmaq imkan vermir. Bu vəziyyətdə bacardığı qədər zərbələr endirir. Hətta bu yaxşı alındı. Əl zərbəsi yaxşı alındı, amma sahil onu döyüşə dəvət eləyir. Hər şey eynidir bəli. Diz zərbəsini vurdu. Çox maraqlı bir epizod idi. Və Heydər Qasımzadə yenə də əvvəlki vəziyyətinə düşür. Tələsir idmançılar. Maraqlıdır ki, hələ ki xal hesabı ilə demək olar ki, qələbə qazanan görməmişik. Yəni, üstünlük olub, çoxsu, döyüşlərin çoxsu ya boğucu fəndlə, ya texniki nakaotla yekunlaşıb. Bəli, bu vəziyyətə qədər bu round Heydərə yazıla bilər, bu vəziyyətə qədər. Amma round elə bitməyib, yarısı qalıb. Baxırıq. Sahil yavaş yavaş üstünlüyü ələ almağa çalışır. Və hakim saxladı. Hakim saxladı görüşü. Mərkəzə dəvət edir. Hər iki idmançını mərkəzə dəvət edir. Hər iki idmançı indi ayaq üstə mübarizə aparırlar. İndi boğucu fənni. Sahil Mirzəyev
Yox, özü verdi rəqibə. Verdi rəqibə, özü yaxın idi halbuki üstün vəziyyətə keçmək, ancaq təşəbbüsü rəqibə verdim. İndi müdafiə olunmalıdır. Bu raundda Heydər daha yaxşıdır. Bəli. İlk raunddan nəticə çıxardıb. İlk raunddan sonra Salim bir qədər yorulduğunu görürük. Bayaq bildirdiyim kimi zaman gəlmək təkcə Heydərin əleyhinə deyil də bu Sahilin də həm də əleyhinədir. Çünki o çəki salmaq insanı dinamik eləyir. Amma o orijinal çəki ilə gəlib, məşqdən çıxıb gəlib, gözləmirdi. Belə hallar idmançını idmança psixolojiyə təsir edir. Amma görünür ki, hər idmançı yetəri qədər peşəkar olduğu üçün bu onları digər... rahat eləmir. Bəli, bəli, bəli. Elə də rahat eləmir, hər an döyüşə hazırdılar. İstənilən təklifə razıdılar. İndi Sahil yenə sweep eləyib keçir Heydərin üstünə. Heydər Qasımzadə və Sahil Mirzəyev döyüşü. Bu round amma Heydərin aktivinə yazılacaq. Belə davam etsə. Ayaq üstə yenə də davam etdirirlər. Zərbələr görsəydiyini maraqlı olardı. Bu və ya digər idmançıdan tutarlı zərbə, hədəfə dəyən zərbələr. Və gördük də, gördük də Heydər Qasımzadə arxa əli ilə, sağ əli ilə rəqibi yıxılmağa məcbur elədi. Bəli, görünən odur ki, bu raundda üstünlüyünü əldən verməyəcək Heydər Qasımzadə. Və bitdi. Bəli, bu round bitdi. Demək olar ki, əminliklə deyə bilərik ki, Heydər Qasımzadə bu raundda qələbə qazandı. İndi üçüncü round maraqlı olacaq. Bəli, demək olar ki, bərabər səviyyədə keçən bir yarışdır, görüşdür. Və baxaq. Nəticə raundudur bu. Qalibi müəyyənləşdirəcək round olacaq, həll edici mərhələ olacaq. Fiziksi güclü olan, dözümlü güclü olan yəqin qalib gələcək. Roundlar bir-bir olanda əslində qalsa hər ki idmançı psixoloji bir şey düşür. Bəli, çünki təzyiq düşür, səhv edən uzur artıq. Bəli, bəli. Və beləliklə 3-cü round başlamaq üzrədir. Heydər Qasımzadə Sahil Mirzəyev görüşündə görək qalib kim olacaq? Sahil əllən hücum edir. Heydər rəqibini dəvət edir bu cür hərəkətləri ilə və ayağını ələ keçirdi. İndi özü də pis vəziyyətə düşə bilərdi, çətin vəziyyətə düşə bilərdi. Sahil rəqibin boynundan yapışır. Heydər rəqibin üzərinə çıxa bilir. Görək bunu davam edə biləcəkmi? Yenə də bəli. Parter vəziyyətdə olan Heydər Qasımzadədir. İndi isə Sahil. Sahil üçün əlverişli bir mövqeydir. Öz fiziki gücündən istifadə edib rəqibi dominant olaraq saxlayıb, qalib gəlmək istəyir. Ketmançı yorulub. Kiran güc sərf eləyiblər. İkisini də görünür ki, round bitməyə gözləyirlər. Bəli, çox aktiv bir şey görünmür. Ağır döyüş oldu, olduqca ağır görüş keçir. Gah bu, gah digər idmançı müəyyən qısa müddətdə də olsa üstünlüyü ələ alır.
Necə hakim qaldırmalıdır? Çünki parterdə çox passiv gedir döyüş. Hələ ki hakim davam elətdirir. Heydər Qasımzadə Sahil Mirzəyev döyüşünü davam etdirir. 3-cü round son dəqiqələr artıq. Yəqin aktiv zərbələr olduğu üçün dayandırmır. Çünki Heydər əgər passiv olsa və Sahil işləməsə duruzar. Bura deyəsən başla zərbə endirdi. Bəli. Yəni bu nə dərəcədə yol veriləndi? Əvvəl M1 liqasında icazə verilirdi, sonra oradan da ləğv olundu. Amma dünya MMA qaydalarına görə başdan heç bir icazə yoxdur. Bədən nahiyəsində belə olmaz. Hakim yəqin ki bu xəbərdarlığını bildirdi. Bəli. Təsadüfi zərbə başa tuş gəlsə ciddi xəsarətlər yetirilə bilər. Bəli. İndi Sahilin aşkar üstünlüyü ilə davam edir. Dirsək zərbələri indirir Heydər onu. Zərərsizləşdirmək və çıxmaq istəyir oradan. Yeni qaydalara əsasən, əgər üstdəki saxlayır, altdakı aktiv işləyirsə, üstdəki heç bir şey eləmir, boş saxlayırsa, altdakına üstünlüyü verilir və qaldırılır. Heydər Qasımzadə və Sahil Mirzəyev görüşündə artıq sona yaxınlaşırıq. İlk iki raundda demək olar ki, çox güman ki, bərabərlik var, bu indi həll edici mərhələdir. Həll edici mərhələdə görək qalib kim olacaq. Nisbi üstünlük görürük sahildə. Rəqibini saxlayır. Baş hakim tutanından orta hakimə etirazları görürük. Ayaq üstə döyüşə qaldırmaq üçün. Sahil Mirzəyev. Rəqibin ayağa qalxmaqdan imkan vermir. Roundun sonları və bitdi. Bitdi. Və... Çox gərgin döyüşün sonunda indi görə qalib kim olacaq? Maraqlı döyüş oldu. Maraqlıdır və hakimlərin qərarını izləməliyik. Və indi görək. Bəli, Sahil Mirzəyev qələbə qazanır bu döyüşdə.